Ve infrared... aleyküm selam <Sess> ve rahmetullahi ve berekatuhu. <monastery> Allah'ın Resulü sallallahu aleyhi ve sellem dünyasını değiştikten sonra kim onlara ona gusul verdirmiştir diye sual verilmiştir. Sualın cevabına geldi işte. Elhamdülillahi vahde ve salatu ve selamu ala men la nabiya ba'de amma ba'd. Beli değerli Müslümanlar, Allah'ın Resulü sallallahu aleyhi ve sellem dünyasını değiştik de, onu yuyan şahsiler, Ehli Beyt'ten sayılan, Ali ibn Ebu Talip, Abbas, Fadıl ve Salih. Bu dört kişi, Allah'ın Resulü'nü, sallallahu aleyhi ve selleme, gusül verdirmiştirler. Çünkü bunlar, Ehli Beyt'tendir. Ali ibn Ebu Talip, Abbas, yani emi oğlu ve emi, Salih də Allahın Resulunun xidmətçisi idi. Və bu 4 kişi ona qusul verdirmişdirlər. Ümumiyyətlə səhabələr Allahın Resululu sallallahu alayhi və sallama qusul verdirmək üçün düşünürlər. Necə edək? Resulullahı da digər ölənlərimiz kimi çılpaq vəziyyətdə qusul verdirək, yoxsa Allahın Resulundan ayıbdır. Onu geyimində qusul verdirək. İmam be haqiqən və bilə İmam Abu Davud bu barədə rəvayətləri vardır ki Sahabələr bu ixtilafı edərkən necə edək deyə düşünürdülər. Ayşə radiyallahu anha buyurur ki insanlara qəflətən bir yuxu gəldi. Onlar bu söhbətin içində hamısı yatmaq istədi. Hətta deyir onların bəzilərinin çənəsi sinəsinə dəyirdi. Saqqalı sinəsinə dəyirdi. Başına aid idi, başladı mürgüləməyə. Və bəzisinin boynuna, başı boynuna bükülmüşdü, çiyinlərininə bükülmüşdü və onlar sanki qəflətən bir an yuxuya daldılar. Və hamısı bir səsə durdu. Allahın rəsulunu soyundurmayın. Ev tərəfdən bu səs gəldi. Xeymanın çölündən. Və bunlar hamısı yuxudan qəflətən oyanıb dedilər: "O kim idi belə?" bu sözü dedi. Və dedilər ki, "Biz tanımadıq o kim idi. Səsini tanımadıq. O kim idi?" bu sözü dedi. Və biz düşündük ki, hə, deməli Allah Subhanahu Taala rasulunu geyimində qusul verdirmək istəyir. Və ona görə də onun qamisi, qamis, eee bizdə köynək kimi, bizim köynəklərimizə bənzər bir geyim olur, amma qamisin uzunluğu dizə qədər gedir. Hə, yəni köynəkdir dizə qədər olan köynək. Bu şəkildə e, və onun üstündən e, əba, qaba geyinilirdi. Eee Allahın Rəsulunu qamisində, qamisini çıxartmadıq və bədəninə suyu köynəyin üstündən töküb köynəyi obxalıyırdıq. Beləcə Allahın Rəsulunun bədənini yuduq köynəyində. Dəyərli müsəlmanlar, bu digərlərinə icazə verilən əməl deyil. Yəni bu oduməş deildir. Məsələn, hansısa bir elm adamı da dünyasını dəyişsə belə qüsur verirlər. Xeyr, bu icazəli deyil. Ən doğru olanı bir şəxs dünyasını dəyişdikdə onun yalnız E, məhrəmiyyəti, e, cinsiyyət qurşaq tərəfi örtülür və ondan sonra ona zətən kişiyə kişi, qadına qadın qusul verir deyə təkisi onun e, qurşaq hissəsi örtülü qalır və e, bədənini isə rahat şəkildə yumaq lazımdır. Onu da bu arada deyim ki, e, yəni əgər ailə istəsə, kişi öz həyat yoldaşını Və yoxdur ki, qadın öz həyat yoldaşını yuması mümkündür. Əgər şərtlər qoruna biləcəksə. Yəni e, orada e, məhrəmiyyət pozulmayacaqsa. Yə, məsələn, biri başqa naməhrəm adam su gətirib qadına verməsin. E, belə bu şərtlər pozulmursa, e, kişi öz həyat yoldaşını yuya bilər. Necə ki, Ayşə rəziyallahu anha rivayet edir ki, Allahun Rasulu sallallahu alayhi və sallam bir gün mənə dedi ki, ey Ayşə, Əgər səmməndən qabaq dünyanı dəyişərsənsə, sənə mən özüm qüsul verdirəcəyəm və özüm səni kəfənə büküb cənazəvi də özüm qaldıracağam. Hə, deməli, e, bu hədis göstərir ki, e, ailə öz həyat yoldaşını yuva bilər, kəfənləyə bilər, kəfənləyə bilər, buna haqqı çatır. E, yenə adət olaraq çox da yaxşı hal deyil, amma Çünki varsa kişini yumağa kişilər, qadının yuması və yaxud da ki, qadının yumağa, qadın varsa kişinin yuması o qədər də yaxşı deyil. Baxmayaraq ki, bu icazəlidir. Allahın Resulü sallallahu alayhi və sallam deyibsə, deməli bu şəriətdə icazəlidir. Amma yaxşı hal deyil. Bəli, Allahın Resulunu üyan şəxslər bu 4 nəfərdir. Əli ibn Əbu Talib, Abbas, Fadl və Salih və Allahın rəsuluna köynəyində qusul verilmişdir. Tam bədəni çılpaq olunmamışdır. Və cənazə namazı da digər namazlardan fərqli olaraq çox qılınmışdır. Yəni dəstə-dəstə gəlib Allahın rəsuluna cənazə qılır, bu dəstə gedir, başqa dəstə gəlib qılıb və bunlar gedir və növbətisi gəlir və beləcə Allahın rəsuluna çoxluca cənazə namazı qılınmışdır. İnsanların sayının çoxluğuna görə təsəvvür edirsinizmi 100 minlərlə insan Allahın rəsulunun cənazəsində gözyaşları ilə cənazə qılmışdılar və ona görə də o cənazə bir dəfəyə qılına bilmədi. Mümkün olmadı insanların izdihamının çoxluğundan. Və razılaşıldı ki, toplu-toplu gəlib qılıb dağılsınlar. Allah Subhanahu taala bizi Öz rəsuluna cənnətdə qonşu etsin. Amin. Və səlamun aleykum və rəhmətullah və bərəkətuh.